Sənin səssizliyin ağrıdır məni. Bilmirsən bu sükutun içində neçə fəryad gizlənib. Hər susqunluğun qəlbimdə bir uçurum açır. Hər cavabsız qalan baxışın ruhumu üşüdür. Sənin səssizliyin sadəcə bir susqunluq deyil, o dilsiz bir ağrıdır. Hər keçən saniyə, canımı yandıran, məni mənliyimdən qoparan bir boşluqdur. Sözlərim bəzən yaralayır, bəli, amma sükutun qədər öldürücü deyil. Çünki danışanda ən azından orada olduğunu, nəfəsini, varlığını hiss eləyirəm. İndi isə qarşımda dayanan o divar kimi səssizliyin məni öz içimdə boğur. Sənin sükutun mənim ən böyük kimsəsizliyimdir. Gözlərim bir şeylər demək istəyir, bilirəm. Amma dodaqların möhürlənib sanki. Bu ağır sükutu parçalamaq, o buzdan olan divarı əritmək istəyirəm. Amma gücüm çatmır. Sən susduqca mən yox oluram. Sən susduqca mən bu qaranlıq boşluqda tək qalıram. Nə olar bir kəlmə de. Acı olsun, kəsərli olsun, amma səssiz olmasın. Çünki sənin bu dərin səssizliyin məni hər şeydən çox ağrıdır. Ruhum ağrıdır səssizliyin. Sənin səssizliyin ağrıdır məni. Ruhum